Biz atayıq. Biz atayıq. Atalıqdır atalığın müqarı. Hər bağbana şirin olur öz bağının nübarı. Bu günləri mən əziz dəyərli dostlarım yığılışım mənim başıma. Mən Hamza təşəkkür edirəm dəyərli dostlar. Sağ olun. Deyir, qız olur atanıya ürəkdən yanan. Bədəndə qolumun birisən bala. Evimizin nə əşəsi gülü, çiçəyi, tükənməz sərbəti, gülüsən bala. Vədə keçər atana görüncə, bulaqdan durusan sədəfdən incə, gözəl cəmalında qüsur yox məncə, arzu kamına çatasan bala. Bu günləri mən gözəl balam, fidan balamın Allah xoş olsun. Və elimizin gözəl ziyalı oğullarından Qasım bəy balamızın nişan gününün bu günləri dostlarla bir yerdə qeyd eləyirik. Allah bütün ocaqlara toy nişan qismət eləsin. Amin. İnşallah. Mən bugünkü gündə bütün dostlarıma bir daha təşəkkür edirəm. Sağ olun, bu günləri təbrikə gəlmişsiniz mənə. Var olasınız. Mənim üstadım Firdosi müəllim, elimizin böyük əməkdar incəsənət xadimi Qaraşov Cahangir buradadır, var olsun. Və elimizin ustad sənətkarı, gözəl müğənnisi İlqar Sarmanlı buradadır. Elimizin gözəl ziyalı şairi Əlmirzə müəllim buradadır. Təşəkkür. Elimizin dəyərli müğənnisi Məmməd Qızılağaclı buradadır. Var olasınız. Və mən xüsusilə Yaqub müəllimə təşəkkür edirəm. Yaqub müəllim elimizin dəyərli sənətkarıdır. O bizim əslən bizim ən yaxın ürək dostumuzdan biridir. Var olasan Yaqub müəllim. Balaları hamzun balasının toyunda inşallah. Amin. Sağ olun.